Salam, hər vaxtınız xeyir olsun. Real intervyu efirdədir. Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyan yenə də erməni xislətini ortaya qoyaraq yalan və dezinformasiya yayıb. Belə ki, Twitter hesabında paylaşım edərək Azərbaycanın Qarabağ iqtisadi rayonunun bir hissəsində məskunlaşan Rus sülhməramlı kontingentinin məsuliyyət zonasındakı erməni icması içərisində olan bir faciəvi hadisədə rəsmi Bakını ittiham etməyə cəhd göstərib. Mirzoyan iki az yaşlı uşağın qətlinin güya blokada ilə bağlı olduğu kimi həyasız yalanda tirajlayıb. Real intervyuda məsələ ətrafında danışmaq fikrimiz var. Qonağım milletvekili Ceyhun Məmmədovdur. Ceyhun Məlim, xoş gördük sizi. Xoş gördük. Ermənistan yenə də öz xislətini ortaya qoyub. Həmşək kimi artıq biz bunların bu cür dezinformasiyalarına, yalan məlumatlarına bir növ adət eləmişik. Və mühüm görüş öncəsi onlar yenə də belə bir yalan məlumat yayıblar. Öncə istəyərdik ki, Ermənistan Xariciyyələr Nazirinin yaydığı bu məlumata sizin şəhrinizdə işləyək. Əlbəttə, biz növbəti dəfə Ermənistanın cılız və yalan təbliğata üst tutduğunu görürük. Yəni, biz artıq Ermənistan rəsmilərinin belə yalan və saxta məlumatları yaydığının artıq bir növ öyrəncisi olmuşuq. Yəni, davamlı olaraq bunu yayırlar, bildirirlər və mən izləyirəm bu sizin qeyd etdiyiniz məlumat bir neçə gündür Ermənistanın xəbər agentlərinin saytlarında məqsədli şəkildə tirajlanır. Yəni, bir görüntü yaratmaq istəyirlər və xüsusilə də bunu bir üstəl görüşü öncə eləyirlər. Və belə deyək ki, bir növ öz adlarını bizə çıxarmağa əlbəttə, cəhd yəni, göstərirlər. Bəli, bəli. Yəni, onlar həmişəki kimi məzlum, zülmə məruz qalmış, sıxışdırılmış, qətlə yetirilmiş, güya soyqırıma məruz qalmış erməni obrazını yaratmağa çalışırlar. Və bildiyiniz kimi dünən Cənab Prezidentin köməkçisi Hikmət Hacıyev də bu məsələyə öz fikrini bildirdi. Bu yalan təbliğata son qoymaq lazımdır. Onlar bir tərəfdən bunu deyirlər, digər tərəfdən isə Xankəndində toylar, diskotekalar, əyləncələr, bütün bu tədbirlər hamısı. Yəni, maraqlı da o zaman sual yaranır. Bunların dırnaqarası blokadası necə olur? Bunlar yəni, hansı formada bunu təqdim eləməyə çalışırlar özlərini? Əlbəttə, yəni, əgər blokada olsaydı, onların dediyi formada, bugün biz bu əyləncələri, bugün oradakı bu sakit, firavan həyatı görməzdik. Və mən gəlirəm başqa bir məsələ. Biz siz burada məsələnin kökünə qayıtmaq lazımdır. Baxın. Biz nəzarət buraxılış məntəqəsini yaratdıq, düzdür mü? Və oradan ermənilərin sivil qaydada, normal formada getməyinə şərait yaratmışdır. Bəli, yəni o kadrları siz də göstərdiniz, başqa televizyalarda göstərdi. Normal şəkildə gəlirdilər, sənətlərini təqdim edib gedirdilər. Nə baş verdi? O baş verdi ki, bizim sərhəd xidmətinin əsgərini qətlə yetirdilər. Və bununla bağlı Azərbaycanın tələbi yerinə yetirilmədi ki, bu cinayəti, bu əməli kim törədi? Yaxşı, gəlirik növbəti məsələyə. Qırmızı Xaç Təşkilatının bu fəaliyyəti ilə bağlı. Yəni, burada bir neçə gün bundan əvvəl yer gəlmişkən Dövlət Sərhəd Xidməti məlumat yaymışdı. Yəni, biz onlara da şərait yaratdıq. Nəyi gördük? Benzin oradan aparırlar, telefona aid hansısa detallar aparırlar. Bilirsiniz, bunlar bu məsələlərə izahat vermirlər. Amma gəlib elə bir məsələləri qaldırırlar ki, güya iki dənə uşaq məhz Azərbaycanın yaratdığı blokadiyə görə həyatını itirib. Biz 2020-ci ildə Vətən müharibəsində qələbədən sonra Cənab Prezident İlham Əliyev onlara konkret fikirlərini bildirib. Dəfələrlə bu məsələ bildirib. Yəni, burada iki yol var. Ya siz Azərbaycanın idarəçiliyini qəbul edib reinteqrasiya olunacaqsınız, ya da bu əraziləri tərk edəcəksiniz. Yəni, bu erməni xisləti onlara imkan vermir. Onlar yenə də çalışırlar ki, nəyisə qoparsınlar, yenə nəyisə əldə etsinlər. Baxın, Ədalət Məhkəməsi, digər beynəlxalq təşkilatlar bu Laçındakı yolla bağlı onların bütün tələblərini, bütün o müraciətlərini geri qaytardı. Yəni, bu ərazilər tarixi Azərbaycan ərazilərdir. Bunu bütün dünya da qəbul edir, beynəlxalq təşkilatlar da qəbul edir. Və burada nəzarəti Azərbaycan özü etməlidir. İndi bunlar bu məsələlərin heç birinə izahat gətirmirlər. Atəşkəsin davamlı pozulmasını, Zəngəzur dəhlizi, delimitasiya, demarkasiya bu məsələlərin hamısından fikri yayındırmaq üçün fokuslanıblar və bütün dünyada bu təbliğata aparırlar ki, Azərbaycan güya Qarabağda humanitar böhrən yaradır.
Cəhəməm, sizcə bu bütün baş verənlər, yəni ermənilərin bu təxribatları reinteqrasiya prosesinə hansı formada təsir göstərir? Yəni bu çox ciddi təsir göstərir. Burada itirən Ermənistan tərəfidir. Qarabağda yaşayan ermənilərdir. Yəni ermənilər anlamalıdırlar. Bir neçə gün bundan əvvəl də cənab prezident bu məsələyə toxundu ki, Azərbaycanın bu məsələdə heç bir güzəşdə olmayacaq. Yəni onlar artıq oturub fikirləşməlidirlər ki, status getdi. Yəni bugün artıq Amerika Azərbaycan mövqeyini dəstəkləyir. Avro İttifaqının mövqeyi məlumdur. Yəni artıq Ermənistan anlamalıdır ki, onlar bu cür addımlarla heç nəyə nail olmayacaqlar. Yəni gec-tez bu reinteqrasiya prosesi getməlidir. Ya onlar bunu könüllü edəcəklər. Yəni bizim təklif etdiyimiz formada. Biz onlara tam aydın demişik. Yəni mən yenə deyirəm, bu ərazilər beynəlxalq hüquqa əsasən bizim ərazimizdir. Və onlar da Azərbaycanda yaşayan digər xalqlar kimi bizim ərazimizdə yaşayırlar. Onların təhlükəsizliyinə Azərbaycan təminat verir. Amma onlar eyni zamanda bizim qanunlarımıza əməl etmədilər. Yenə deyirəm, ya əməl edəcəklər, ya da gedəcəklər. Reinteqrasiya prosesinə biz hazırıq. Dövlətin planları var, tədbirlər planı var. Bu istiqamətdə çox ciddi addımlar atılır, planlar var. Başqa variant isə odur ki, onlar davam etsələr, eyni təxribatlara bax. Baxın, hər gün atəşkəs pozulur. Arayıq o dünən sıra günü ermənilərlə görüşdə bir sıra bəyanatlar verdi ki, biz də gedəcəyik sərhədə, Laçın yoluna, orada Azərbaycana müqavimət göstərəcəyik. Yəni onlar buna da davam etsələr, biz oturub illər boyu gözləyəsi deyilik. Bir yol qalır ki, o da antiterror əməliyyatı keçirsin. Və yəni, təbii ki, Azərbaycan da zaman-zaman bunu həyata keçirir, biz belə deyə bilərik. Bir məsələ də maraqlıdır, Cəhəməm, biz Ermənistanın təbii ki, artıq mühüm görüşlər öncəsi təxribatlarına qeyd elədiyim kimi adət eləmişik və onlar bunu bilərəkdən regionda bir gərginlik yaradırlar. Bilirlər ki, bu görüş keçiriləcək və bu görüşə Azərbaycan hansı niyyətlərlə, hansı planlarla, hansı məqsədlərlə gedir. Bunu çox gözləyə bilirlər. Çünki bizim qarşıdakı hədəfimiz sülh prosesini sürətləndirmək və bunu gerçəkləşdirməkdir. Amma yenə də biz Brüssel görüşü öncəsi artıq İyulun 15-də Azərbaycan prezidenti və Ermənistanın baş naziri, Avropa İttifaqının prezidenti Charles Michel ilə də üç tərəfli görüş keçirəcək Brüsseldə. Və bu görüş öncəsi yenə belə bir təxribata əl atıldı. Öncə bir neçə gün bundan əvvəl Beynəlxalq Qırmızı Xaç Komitəsinin nəqliyyat vasitələrində qanunsuz daşmalar həyata keçirildi və ardınca da Ermənistan Xarici Nazirinin qeyd elədiyi o yanlış informasiya, dezinformasiya. Bu mühüm görüşlər öncəsi Ermənistan niyə bu addımları atır? Yəni artıq biz buna bilirik artıq bir görüş olacaqsa nəsə yenə baş verəcək ermənilər tərəfindən. Niyə buna əl atırlar? Bu, bilirsiniz, bunu əslində sadə məntiqlə anlamaq çətindir. Yəni, sizin də qeyd etdiyiniz kimi də bilirsiniz, baxanda biz burada nəyə görürük? Bu, qorxu da varmı burada, Cəhəm müəllim? Yəni, qorxu var, bilirsiniz, burada qorxu dedikdə, yəni, məsələ mahiyyət ondadır ki, bunun bir adı var, mən düşünürəm, o da erməni xisləti. Ermənistan bugün sülhə hazır deyil. Bugün Ermənistan sülh müqaviləsini imzalamağa hazır deyil. Və Ermənistan bu danışıqlarda ona ola biləcək təzyiqləri azaltmaq, Azərbaycana təsir göstərmək, Azərbaycanı ittiham etmək üçün bu addımları atır. Yəni, Qırmızı Xaç Komitəsi ilə bağlı da məsələyə gəldikdə, digər məsələlərə də gəldikdə, hüquq kimin tərəfindədir? Azərbaycan tərəfindədir. Yəni, indi siz baxın, indi biz bunu geçsək görün, bu təşkilat bu müddətdə nələr daşıyıb Ermənistanı. Bu Şuşadakı aksiyalarda da yol onlar üçün açıq idi. Əslində bu təşkilat həm də bir nümunə olmalıdır. Bu beynəlxalq bir təşkilatdır. Əlbəttə ki, yəni indi də yəni, baxın nə üçün məhz bir gün əvvəl bu, məsələn, bu iki uşaqla bağlı məsələ bir həftə, bəlkə də daha bundan əvvəl müzakirə olunurdu. Geniş onların saytlarında, Telegram səhifələrində ki, nə oldu birdən Ararat Mirzayan ilə məhz dünən belə bir status yazdı, Brüssel görüşü öncəsi. Nə oldu birdən-birə bax bu təxribatlar davam etdi. Yəni bunların hamısının məqsədi odur ki, bu dediyimizlə bərabər Ermənistan yenə də çalışır, ümidini üzmür.
düşünür ki, neyse bu proseslərdə neyse Azərbaycandan ala biləcək, qopara biləcək, kimsə onun tərəfini saxlayacaq. Amma bunların heç biri mümkün deyil. Yəni bizim planımız, məqsədimiz konkretdir, dəqiqdir. Yəni heç bir güzəşt olmayacaqlar. İndi bu müşavirədə də cənab prezident məsələyə toxundu. Azərbaycanın yəni mövqeyini hamı anlayır, Azərbaycanın gücünü hamı anlayır və hamı bilir ki, burada heç bir başqa güzəşt olmayacaq. Bunu bir dənə anlamayan Ermənistandır, Qarabağdakı ermənilərdir, yenə də nəyisə ümid edirlər, yenə də əllərinin dəfələrlə geri qaytarılmasına baxmayaraq, Qərb dövlətlərinə, Amerika Birləşmiş Ştatlarına, ayrı-ayrı təşkilatlara davamlı olaraq müraciət edərək, Azərbaycana qarşı nəyisə nail olmaq istəyirlər. Amma mən sizə bir məsələni dediyim fikrimi yekunlaşdırım. Yəni bu oyunlar yavaş-yavaş bitir. Yəni bu uzun müddət davam edə bilməyəcək. Amerika deyir ki, ged Azərbaycandan həll elə. Avropa İttifaqı bizim bir sıra məsələlərdə mövqeyimizi dəstəkləyir. Yəni Ermənistanın artıq manevr imkanları da tükənir. Bütün bu təxribatların arxasında həm də təkcə Ermənistan yox, onun havadarları da rol oynayır. Onlar da bilirlər ki, məsələn, siz qeyd elədiniz Avropa İttifaqını, yəni Amerika Birləşmiş Ştatlarının mövqeyini. Onlar bilirlər axı bu prosesi və niyə görə onlar, belə deyək, Ermənistana təxribatların həyata keçirilməsində birbaşa dəstəkçi rolunda çıxış edirlər? Demək, burada bir var Avropa İttifaqının özünün addımı və əlbəttə ki, burada Amerika Birləşmiş Ştatlarının rolu böyükdür, yəni bu proseslərdir. Və burada bir də tək-tək Fransa kimi dövlətlərin mövqeyi var. Yəni bugün əslində Fransanın attığı addımlar Avropa İttifaqının özünün də mövqeyinə ziddiyyət təşkil edir. Yəni Fransa, Macron, ermənilərdən götürdüyü öhdəliyi, o aldığı pulları, vəsaiti əsaslandırmaq üçün mən çalışdım, mən bu işləri gördüm, bu addımı atır. Və bu əslində eyni zamanda bölgəyə sülhün gəlməsinə mane olur. Yəni, bugün bunun ən birinci səbəbkarlarından biri Fransadır. Yəni, bu bir. İkinci burada, əlbəttə, indi başqa məsələ var ki, Rusiyada bu moderatordur və Rusiya ilə Ermənistan əlaqələri də var. İndi düzdür, dünən Rusiya Xarici Nazirliyinin sözcüsü bir fərqli bəyanat verdi ki, biz dəstəkləyirik bütün təşəbbüsləri. Amma əslində, əlbəttə ki, Rusiyada bu prosesdə nə Amerikanın, nə də qərb dövlətinin iştirakında maraqlı deyil. O zaman bunu da deyə bilərik mi ki, Cühüm əlim, regionda Ermənistan mövqeyi təbii ki, bəllidir, Ermənistanın xüsusiyyəti də ortadadır. Eyni zamanda regionda baş-başa gələn dövlətlərin maraqları da var. Bir mənalı. Yəni, bugün siz məsələyə həm də Qərb-Rusiya prizmasından baxmalısınız. Yəni, Qərb-Rusiya qarşı durması məsələsi burada çox önəmlidir. İndi düzdür, bugün bu məsələnin taleyi Ukraynada həll olunsa da, bugün əslində Cənubi Qafqazda da çox ciddi mübarizə gedir. Yəni, həm Gürcistandakı proseslərə baxın, nələr baş verdi, Ermənistanın daxilində nə baş verildi, Azərbaycan balanslaşdırılmış siyasət həyata keçir, ona görə biz özümüzü suğortalaya bilirik. Yəni, əslində bugün bölgə həm də qarşı durmaların ağışında çabalayır. Yəni də qeyd etdiyimiz kimi, Ermənistan bir tərəfdən Rusiyadan uzaqlaşmaq istəyir, bir tərəfdən isə bu prosesdə Rusiyadan imdad diləyir. Çünki Amerika Qərb artıq ona yox deyib, yəni söhbət Avropa İttifaqından gedir. Ona görə burada bu çəkişmələrin də rolu bir mənalı var və indi getdikcə də bu gərginliyin daha da artma ehtimalları var. Ona görə biz öz işimizi buna uyğun qururuq ki, proseslər daha sürətli və ağrısız bir formada davam etsin. Fransanın mövqeyi də burada təbii ki, toqquşur və nəzərə alsaq ki, Fransa Cənubi Qafqaza çox uzaq bir dövlətdir, amma onun da burada maraqları var. Amma öz daxili məsələlərini bir kənara qoyub canfəşanlıq göstərir Cənubi Qafqazda, xüsusilə ermənilərə dəstək məsələsində. Biz əslində bu məsələni çox müzakirə edirik, amma məsələnin mahiyyətinə varanda mən hesab edirəm, cənab prezident Fransanın bu məsələdə rolunu xeyli zəiflədirdi. Əslində, Fransa istəyirdi ki, bir tərəf kimi bu prosesdə iştirak etsin. Hətta ölmüş, belə deyək, Minsk qrupunu didiltməyə də belə can atırdı. Hətta Moldova görüşündə də o istəyirdi ki,
görüşler bəli. Yani bir Praga, Moldova, yani bir tərəf kimi özünü ortaya koysun. Biz bunların hiçbirini kabul etmedi. Ve aslında ben hesab edirəm, Moldova'daki görüşdən sonra Macron'un açıklamaları, Fransa'ya qayıtdıqdan sonra verdiği açıklamalar ki, mən Paşinyan'dan daha çox çalışıram, güya cənab prezidentə təzyiq edir, güya bu istiqamətdə hansısa addımlar atır. Bununla bağlı onun o verdiği açıklamalar. Belə de, bu da bir dezinformasiyada da, elə Ararat Mirzoyan'ın dezinformasiyaları kimi. Yani ama digər tərəfdən də hesab edirəm Fransanın məğlubiyyətinin etirafıdır. Yani Macron belki de fərqinə varmadan onun bütün cəhdlərinin, onun bütün səylərinin fiyaskoya uğradığını açıq şəkildə etiraf edir. Yani o artık bununla demək istəyir ki, mən sizə verdiyim sözü yerinə yetirməyə çalışıram, öhdəlikləri sadiqam, amma sizin gərək baş nazir də çalışsın, mən mümkün olan hər şeyi etdim. Amma artıq qeyd etdiyim kimi, bu həm də onu göstərir ki, biz Fransanı bu oyundan çıxarda bilmişik. İndi müəyyən cəhdlər olacaq, yenidən Macron çalışacaq, bu bölgəyə gəlsin, bu bölgədə nəyisə eləsin, bunun nəticəsi olmayacaq. Adicə mən sizə deyim, Ermənistanın Avropa İttifaqının mülki missiyasına çox böyük ümidi vardı. Artıq Ermənistanda müzakirə olunur ki, artıq zəifliyib belə deyək, bəli, bu mülki yəni ki, onu da biz, yəni cənab prezidentin rəhbərliyi ilə Azərbaycanın həyata keçirdiyi siyasət fiyaskoya uğratdı. O düşünürdü, gələcəklər orada şəkil çəkəcəklər, bəyanat verəcəklər, Azərbaycanı təzyiq edəcəklər. Bunların heç birini edə bilmədilər. Ona görə müəyyən cəhdlər olacaq, amma mən hesab edirəm burada artıq Fransa prosesdən kifayət qədər uzaqlaşdırılıb. Həm də sizin dediyiniz kimi Fransanın daxilində də kifayət qədər problemlər var. Elə başı öz işinə qarşısa hər halda daha yaxşıdır. Cəhəm, son olaraq mən toxunmaq istəyirəm iyulun 15-də. Üç tərəfli görüş olacaq Brüsseldə Avropa İttifaqının prezidenti Charles Michel'in də iştirakı ilə. Bu görüşdən biz necə gedirik və bizim gözləntilərimiz nədir bu görüşdən? Bilirsiniz, indi mən istəyirəm elə fürsətdən istifadə edib bir məsələ də aydınlıq gətirir. Bilirsiniz, bu görüşlərin olması çox önəmlidir. Yəni, nəticəyə doğru irəliləməkdə bunların əhəmiyyəti böyükdür. Baxın, əvvəlki dövrdə heç bir dövlət, heç bir beynəlxalq təşkilat bu qədər çalışmırdı. Mən bunu bir neçə demişəm, cənab prezidentin həyata keçirdiyi siyasət nəticəsində bugün Rusiya, Amerika, Avropa İttifaqı bu prosesə töhfə vermək üçün yarışır. Əlbəttə onların özünün siyasi məqsədləri də var, hədəfləri də var. Amma burada məsələ odur ki, bu görüşlər keçirilməlidir. Artıq biz neçənci görüşü keçiririk və Ermənistan faktlar qarşısında qoyulmalıdır. Azərbaycan şərtlərini irəli sürməlidir. Ta ki, nəticəyə gəlinə kimi. Ola bilsin, elə bir səviyyə gəldik, çıxdıq ki, biz artıq o Avropa İttifaqına da, Amerikaya da deyək ki, bizim başqa yolumuz yoxdur. Biz artıq antiterror əməliyyatı keçirməliyik. Amma bu mərhəliyə qədər bu görüşlər keçirilməlidir. Müzakirələr aparılmalıdır ki, biz özümüzün argumentimizi daha da gücləndirək və öz prinsipial mövqeyimizi ortaya qoyaraq, sülhdə maraqlı olduğumuzu bildirək. Amma hazırki dövrdə mən ona gəlirəm, ümumən proses Ermənistan da əleyhinə işləyir və bugün artıq Ermənistan qərbdən, Amerikadan ümidini üzüb yenidən Rusiya üst tutur. Onun bir neçə gün bundan əvvəl Rusiyanın prezidenti ilə Paşinyanın telefon zəngi də bunu göstərir. O baxımdan bu görüşlər əhəmiyyətlidir. Biz əlaqələrimizi gücləndiririk, qoruyuruq. Artıq bildiyiniz kimi dünən ABŞ-ın dövlət katibi ilə də cənab prezidentin danışığı oldu. Və orada da Azərbaycan növbəti dəfə öz qətiyyətli mövqeyini ortaya qoydu. Bunlar hamısı bizim həm də nə qədər prinsipial və nə qədər qətiyyətli olduğumuzu göstərir. Təşəkkür edirəm sizə, Ceyhun Məmədov. Çox sağ olun. Sağ olun. Belə, xatırladım ki, Real İntervüdə qonağım millət vəkili Ceyhun Məmədov idi. Biz Ceyhun müəllimlə Ermənistanın regionda növbəti təxribatları barədə danışdıq. Yenidən görüşmək ümidi ilə hələlik.